1976-cı ildən köhnəlmiş texnologiya əsasında işləyən Metsamor atomelektrik stansiyasının fəaliyyəti seismik zonada yerləşən bir obyekt kimi ətraf mühitə və insan sağlamlığına ciddi mənfi nəticələrə səbəb ola bilər. Bu fikirləri Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Aysel Rəzayeva Çernobil fəvəcəsinin beynalaxaq anım günü və 35-ci ildönümü ilə əlaqədar açıqlama verərkən bildirib. Hazırda həmin AES-də istismar müddətinin bitməsinə baxmayaraq müvafiq təhlükəsizlik normalarına riayət etmədən bir az daha artıq güclə fəaliyyət göstərir, bizə məlumdur. Bu gün köhnə sovet texnologiyası olan belə qoruyucu söznivə reaktorları çox az sayda qalmaqdadır. Deməli onlar ki, Avropa ölkələrində 50-60-cı illərdə istehsal olunan birinci nəsil reaktorların fəaliyyəti artıq 2015-ci ilə qədər dayandırılmışdır. Artıq 3-cü nəsildə reaktorların istifadəsinə 2018-ci ildən başlayıb məsəl üçün ölkələr sırasında biz Yaponiya, Çin, Birləşmiş Ərəb Əmirlikləri və bu köhnə texnologiyadan hətta istifadə etmiş Rusiyanı da göstərə bilərik. Yeni nəsil reaktorlarında ekoloji səmərəli həllər, xüsusilə soyutma sistemində sudan imtina və əvəzində soyuducu re reagentlərdən istifadə, ə, həcminin azadılması, eləcə də gücləndirilmiş texniki təhlükəsizlik standartları əhəmilidir. Hazırda beynahaq texniki standartlara cavab verməyə Metsamoratın elektar stansiyasının fəaliyyət müddətinin 2 dəfə uzadılması ilə yanaşı, həm də AES-in ekoloji idarəetmə strategiyasına dəqiq məlum olmaması, qeyrişəffaflığı ekoloji təsirləri müəyyən etməkdə də çox ciddi narahatlıqlar yaradıb. Hal bu kimi sahədə geniş beynəlxalq məsələn təcrübəyə malik olan atom enerjisi üzrə beynəlxalq agentlik kimi təşkilatlar 1986-cı il Çernobil, 1986-cı ilin e, Fukushima 1-ci növ stansiyasında baş vermiş qəzalardan sonra nüvə təhlükəsizliyi standartlarının əsas baza prinsipi kimi şəffaflığın artırılmasının zəruriliyi barədə həycan e, təbili çalmışdır. Təəssüf ki, bu günə qədər Metamor AS-də Ayıb missiyaları çərçivəsində aparılmış tədqiqat nəticələri AS-in texniki status göstəriciləri eləcə də formalaşan radioaktiv tutlantıları ilə bağlı təfərrüatlar açıqlanmır və onların nəqəbəti barədə dəqiq məlumatlar yoxdur. Onun sözlərinə görə Azərbaycan dəfələrlə beynəlxalq platformalarda Metsamor atom elektrik stansiyasının fəaliyyətini davam etdirməsi ilə bağlı ciddi narahatlığını bildirib. Təəssüf ki, beynəlxalq ictimaiyyət Ermənistanın öhdəliklərini yerinə yetirməsinə hələ də müvəffəq olmayıb.